Abşeron rayon icra hökumətinin başçısı İradə Gülməmmədovanın rayonun Mehdiabad qəsəbəsində sakinlərlə növbəti səyyar görüşü keçirildi. Görüşdə rayonun hüquq mühafizə orqanlarının səhiyyə, təhsil, mədəniyyət və digər xidmət təşkilatlarının rəhbərləri və kənd sakinləri iştirak etdilər. Səyyar qəbulların məqsədlərinin yerlərdə ortaya çıxan problemlərin öyrənilməsi və həlli istiqamətində lazım addımların atılması olduğunu vurğulayan İradə Gülməmmədova, rayonun kənd və qəsəbələrində yaşayan əhali ilə mütəmadi olaraq görüşlərin keçirildiyini, bunun artıq ənənə xarakter daşıdığını bildirdi. Qeyd etdi ki, ötən müddət ərzində qəsəbənin yeni yaşayış massivlərinə məskunlaşmış, əhaliyə kommunal xidmətlərinin daha da yaxşı göstərilməsi istiqamətində böyük işlər görülüb. Sakinlər fasiləsiz elektrik enerjisi, mavi yanacaq və içməli su ilə təmin edilib. Qəsəbənin daxili yollarının abadlaşdırılması həyata keçirilib. Sonra Abşeron rayon icra hökuməti başçısının Mehdiabad qəsəbə inzibati ərazi dairəsi üzrə nümayəndəsi Bayram İbrahimov və Mehdiabad qəsəbə bələdiyyəsinin sədri Əbülfət Nuruyev hesabat xarakterli çıxış edərək gördükləri iş, həyata keçirdikləri abadlıq quruculuq tədbirləri və qarşıda duran vəzifələr barəsində məlumat verdilər. Bundan sonra qəsəbə sakinləri çıxış edərək ötən görüşlər zamanı qaldırılan problemlərin tamamilə həll olunduğunu qeyd etdilər. Çıxışçılar rayonda, eləcə də Mehdiabad qəsəbəsində aparılan quruculuq və abadlıq işlərinə görə təşəkkür edərək, qəsəbənin yeni salınan məhəllələrinə telefon xətlərinin çəkilməsində, küçələrin abadlaşdırılmasında köməklik göstərilməsini xahiş etdilər. Sakinlər tərəfindən qaldırılan məsələlərin mümkünləri yerindəcə həll olundu, müəyyən vaxt və vəsait tələb edən digər məsələlərin həlli istiqamətində isə müvafiq tapşırıqlar verildi. Nizam Rəsulov, Kamil Quliyev, Dünya TV.